Salam əziz izləyicilər. Bugünkü dərsimiz Azərbaycan ərazisində tayfa birlikləri və erkən dövlət qurumlarıdır. Keçmişdə Azərbaycan cənub-qərb torpaqları Mesopotamiyanın inkişaf etmiş quldar cəmiyyəti ilə qonşuluqda idi. Bu amil ölkəmizin şimali ilə müqayisədə cənubda iqtisadi, siyasi və mədəni proseslərin daha sürətlə getməsinə zəmin yaratmışdı. Eradan əvvəl 3-2 minilliklərdə Azərbaycanın cənub hissəsində, Araz çayından cənubda, Urmiya gölü hövzəsində, Lulubi, Kuti, Turukki, Su tayfaları, Azərbaycanın şimal hissəsində isə, yəni Arazdan şimalda, Naxçıvan və Mir Qarabağda, Naxç və Gərgər tayfaları yaşayırdılar. Maldarlığın əkinçilikdən ayrılması, metal emalının inkişafı, izafi məhsul istehsalı, qonşu ölkələrlə əlaqələr, İnsanlar arasında təbəqələşməni dərinləşdirdi. Münbit torpaqlar və var dövlət uğrunda şiddətli mübarizə getirdi. Belə şəraitdə qohum tayfalar birləşib, iri tayfa ittifakları yaratdılar. Bir-birinin qonşuluğunda yaşayan bu tayfalar ümumi mədəniyyətə malik idilər. Onlar bir dildə, yaxud bir dilin müxtəlif ləhcələrində danışırdılar. Eyni tanrılara şitayiş edirdilər. Ərazisində yaranan iri tayfa ittifakları tədricən erkən dövlət qurumlarına çevrildilər. Onlar müəyyən əraziyə, orduya, xəzinəyə və hökmdara malik idilər. Qonşu dövlətlərlə iqtisadi, siyasi, mədəni əlaqələr saxlayırdılar. Aradda dövlət qurumu eradan əvvəl 3-cü minilliyin 1-ci yarısında Urmiya gölünün cənub şərqində meydana gəldi. Aradda qədim şərqin ən qədim dövlət qurumlarından biri olmuşdur. Bu ölkəni ins rütbəsi daşıyan hökmdar idarə edirdi. Şummerdə bu rütbə ali kahinə, hökmdara şamil olunurdu. Ararat'da da hərbi məsələlər məclisdə müzakirə olunsa da, son qərarı hökmdar verirdi. İn-Mirkar və Ararat'da hökmdarı adlı Şummer dastanında göstərilir ki, Ararat'da iki çay arasına yaxın dağlıq bir ölkədir. Ararat'da dövlət qurumu iki çay arasına yaxın idi. Buradan iki çay arasında qiymətli metal, tikinti materialları, o cümlədən lacivərd daşı aparılırdı. Orta əsr qaynaqlarında məlumdur ki, qiymətli lacivərd daşı Azərbaycanda hasil olunurdu. Ararat əhalisi Şumerlərlə mal mübadiləsi aparır, məbənd tikintisi ilə əlaqədar ustalar Şumerə çağırılırdı. Əhalisi əkincilikdə məşğul olur, buğda və noxud becərirdilər. Ararat da müxtəlif tanrılara sitayiş edirdilər. Şummerdəki bərəkət və məhəbbət ilahəsi İyannaya ibadət Araddada yayılmışdı. İlahi Lama Araddanın mühafizəsi hesab olunurdu. Dini idarənin başında Maşmaş adlanan kahin dururdu. Eradan əvvəl 3-cü minilliyin 2-ci yarısında Urmiya gölündən cənubda Lulubi dövlət qurumu meydana gəldi. Xırda hakimləri özünə tabi edən hökmdar İmaşqun qaynaqlarda Lullu ölkəsinin patşalar patşağı adlanırdı. O dövrdə Akkad dövləti işğal yolu ilə öz ərazisini genişləndirməyə çalışırdı. Bol sərvətə, zəngin təbiətə malik qədim Azərbaycan torpaqları da Akkad hökmdarlarının diqqətini cəlb edirdi. Lakin güclü ordu yaradan Lullubi hökmdarları bu təcavüzün qarşısını alırdılar və ölkənin azadlığını qoruya bilirdilər. Anubanin hakimiyyəti dövründə Lullubi dövlət qurumu daha da qüvvətləndi. Onun ərazisi xeyli genişləndi. Mixi yazı ilə tərtib olunmuş Qələbə sütunu adlı kitabədə Anubani öz uğurlarından bəhs edirdi. Dövlət qurumu Eradan əvvəl 3-cü minilliyin 2-ci yarısında Urmiya gölünün cənub qərbində meydana gəldi. O, Akkad dövlətinə qarşı mübarizədə yaranmış və möhkəmlənmiş, hətta Şumer şəhər dövlətlərinin himayədarına çevrilmişdir. İki çay arasının sakinləri cəsur və döyüşkən kutiləri dağ əcdahları adlandırırdılar. Eradan əvvəl 22-ci əsrin əvvəllərində kutilər Akkad dövlətini süquta uğratdılar. İki çay arası bir əsrə yaxın müddətdə onların hakimiyyəti altına keçdi. Kuti dövlət qurumunun ərazisi şimalda Urmiya gölünün qərbinə, cənubda isə İran körfəzinə qədər uzanırdı. Kutilər Akkad və Şumer
idare etme kaydalarını öğrendiler. Onların hakimiyetin irsen değil, seçim yoluyla ötürülmesine üstünlük verilirdi. Vilayetlere canişinler təyin olunurdu. İdare etmede onlara kifayet kadar müstəqillik verilirdi. O dövrdə Mesopotamiyada şəhərlər arası toqquşmalara son qoyuldu, xarici hücumların arası kəsildi, ticaret yollarında əmin-amanlıq yarandı. Zəbt olunmuş ölkədə idarəçiliyin yerli məmurlara həvalə olunması Kutilərin mövqeyini zəiflədirdi. İki ay arasında sonuncu Kuti hökmdarı Tirakan hakimiyyəti cəmi 40 gün çəkdi. O, üsyan nəticəsində devrildi. Bu hadisədən sonra Kutilər Urmiya gölü hövzəsində əvvəlki qüdrətini və mövqelərini itirdilər. Su və Turukki tayfaları. Eradan əvvəl 3-cü minilliyin sonunda Kuti və Lulubi dövlət qurumları süquta uğrayıb, xırda vilayətlərə parçalandılar. Turukkilər Urmiya ətrafında mühüm siyasi qüvvəyə çevrildilər. Kuti, Lulubi, Su, digər qonşu tayfalar birləşdirən Turukkilər müstəqil siyasət yeritməyə başladılar. Bu isə qonşu Babil, Asturiya kimi qüdrətli dövlətləri narahat edirdi. Onlar tez-tez Urmiya ətrafı ərazilərə yürüyüşlər edir. Buradakı əhalini əsarət altına almağa çalışırdılar. Lakin düşmən hər dəfə yerli tayfaların güclü müqaviməti ilə rastlaşırdı. Aşurlarla toqquşmada qalib gələn Turukkilər hətta düşmənin Şuşar vilayətini də ələ keçirmişdilər. Babil hökmdarı Hammurabin dövründə, eradan əvvəl 18-ci əsrdə. Bu cəsur tayfalar Babil ərazisinə daxil olaraq orada özlərinə məskun salmışdılar. Eradan əvvəl 2-ci minilliyin sonlarında Asuriyaya qarşı aramsız mübarizə, qədim Azərbaycan tayfalarının vahid dövlət alanında birləşməsinin zəruri olduğunu göstərdi.